Qalalar diqqətinə baxaq. Trapesiyadır. Trapesiyada e, biz bilirik ki BAC bucağı ADC bucağına və yaxud da ABC bucağı ACD bucağına bərabər olanda D kvadratı bərabər AB düsturu doğru olur. Biz bu düsturu e, üç bucaqların oxşarlığından əldə edirik. Əsaslı yazılarda mütləq şəkildə biz bu düsturun izahını yazmalıyıq. Yəni oxşarlıq şəklində, tənasıb şəklində yazmalıyıq. Bunun üçün ABC və ACD üçbucaqlarının oxşarlığını göstərməliyik. Biz bilirik ki, üçbucaqların oxşarlığı üçün bucaqlardan ikisinin bərabərliyi kifayət edir. Hər iki şəkildə həmin üçbucaqlardan İki bucağın bərabərliyi verilib. Digər ikinci bucaqların bərabərliyi isə daxili çarpaz bucaqlardan alınır. Yəni bu bucaqla bu bucaq daxili çarpaz bucaqlar olduğuna görə bərabərdir. Eyni zamanda e, ikinci şəkildə də həmin bucaqların bərabərliyini biz süxməyə bilərik daxili çarpaz bucaqlar olduğuna görə. Üçbucağın bucaqlarından ikisi bərabərdirsə onda 3-cü bucaqlar da bərabər olur. 3-cü bucaqlar yuxarıdakı şəkildə bu bucaqla bu bucaq olur. Aşağıdakı şəkildə isə bu bucaqla bu bucaq olur. Biz oxşarlığı yazanda sözsüz ki bərabər bucaqların qarısındakı tərəfləri böləcük. Hər iki şəkillə uyğun biz yaza bilərik ki a bölmə d = d bölmə b. Buradan da tənasübdən d kvadratı = a vurma b-ni alırıq. Bu nisbəti necə yazdaq? Diqqətlə baxın, a-nın qarşısında a bucağının qarşısındakı a tərəfi bölmək d bucağının qarşısındakı d tərəfi = digər üç bucaqda B bucağının qarısındakı D tərəfi bərabərdir C e, bucağının qarısındakı B tərəfi. Yəni uyğun tərəflərin nisbətini yazmaqla D kvadratı bərabərdir A vur B düsturunu alırıq. Ətraflı yazılarda biz şəkil üzərində belə bir qeydlər aparmaqla və Uyğun belə bir tənasıb yazmaqla tam bar əldə edə bilərik.